Guarda, bene. Azat, salam Azat. Sen bir saat tez gelmelisin. He? Sen gerek 4'te geleyim. Ben keyiftedirler. Bu Axşamınız xeyir, əziz dostlar. Hamınızı xoş gördük. Orsalın cəmiyyətinin təşkil etdiyi növbəti və ənənəvi yubileylar günündə sizi xoş gördük. Ürəkdən salamlayıram. Və hesab edirəm ki, bir alqışlara dəyər başlanınız. Təşəkkür edirəm hər birinizə. Bildiyiniz kimi, Orsalın cəmiyyəti artıq uzun illərdir ki, yol gəlir. Və bir-birindən gözəl tədbirləri ilə insanların diqqətini cəlb edə bilir və bizim insanlar, borçalı sevərlər, millət sevərlər, dövlət sevər insanlarımız hamısı borçalı cəmiyyətinin bir çoxları daha doğrusu borçalı cəmiyyətinin ətrafında birləşərək onunla bir əqidə yoldaşı oldular, bu mübarək yolun yoldaşı oldular, yolcusu oldular
və bu gün də sizlərlə bir yerdəyik. Bir daha hər birinizi xoş gördük. Bugünkü gün, bildiyiniz kimi, burada da yəqin ki, fotolarından gördünüz, Borçalar Cəmiyyətinə yaxın olan, yəni Borçalar Cəmiyyətinin üzvləri və onun fəxri üzvləri arasında bu il yubileyi olan insanları bir araya yığmışıq və bu il onlar 13 nəfərdən ibarətdirlər. Bugün sizə təqdim edəcəm onları. Əşrəm Rəhimli, 21 Azər Hərəkətinin yadigarı, tarix elmləri doktoru. Alqışlar gəlsin. Əmirxan Babaşov, bizim dəyərli ziyalımız, Borçalar Cəmiyyətindən hər zaman çiğin-çiğinə getmiş, gözəl bir insan. Borçalar Cəmiyyətinin sədri, politolog, həkim, ictimai siyasi xadim, Zərbxan Məmmətli. Borçalar Cəmiyyətinin fəallarından biri bizim əziz dostumuz Vahid Məmmətli. Tarix elmlər namizədi, Akademiyanın Güney Azərbaycan şöbəsinin müdiri Səməd Bayramzadə. Və dəyərli şair Borçalar Cəmiyyətinin idarə heyətinin üzvü Qaraçöp Yer Başqanı Salman Quduzov. Və bunlar bugün məclisimizin iştirakçılarıdır. Lakin yubilyalarımız var ki, onlar müəyyən səbəblər üzündən burada iştirak edə bilmirlər. Yəni, hər birisi də bizlə əlaqə saxlayıb, üzr xahırını dinib, sizlərə salam söyləyib, özlərini və yubilyalarımızı təbrik edirlər. İndi mən o bizim dost, yaxın dostlarımızın adını çəkəcəm. Deməli, Yakubov Aydın Qadıban rayonunun Təhlə kəndindəndir, bizim fəallardandır və o öz işi ilə bağlı burada iştirak edə bilmir. Sara xanım Osmanlı, bilirsiniz, o bizim böyük alimimiz Vəli Osmanlı yoldaşıdır, həm də özü Azərbaycan elmində kifayət qədər iz qoymuş bir insandır. Xəstəli üzvatından burada iştirak edə bilmir, Allahdan şəfalar dilirik. Taftıq Həsənov, Bakı Dövlət Universitetinin İqtisadiyyat Şöbəsinin kafedra müdürüdür, coğrafiyasıdır. İmir Məmmətli, bunu da hesab edirəm ki, çoxlarınız tanıyırsınız, İmir Məmmətli də bir... Yəni, bir qəza üzvatından yaxın qohumlarla əlaqədə rayondadır, ona görə iştirak edə bilmir. Şair Mülkədar Nadir, onda bir problemi var, o da gələ bilmir. Və bizim Borçalda yaşayan İbrahim Xəlil, şair İbrahim Xəlil, onu da hesab edirəm ki, ucqar şairi kimi çoxlarınız tanıyırsınız həm də bədii ədəbiyyatdan və o da müəyyən səbəblər üzvündən burada iştirak edə bilmir. Və bütün adın çəkdiyimiz dostları hamısını bir yerdə, bir arada, ürəkdən bir daha alqışlayaq və mədəsində davam edək. Çox sağ olun, əlçadan əlləriniz var olsun. Və qeyd edeyim ki, burada bugün Xudafərin Sarayının ansambl iştirak edir, dostlarımızı salamlayırıq. Eləcə də bizim özümüzün, deməli, burada muğam üçlüyü var, Qarabağ muğam üçlüyü. Onlara biz həm də borçalı elət muğam üçlüyü demişik və bir notu onlar burada iştirak edirlər. Alqışlayıram, rəhbəriniz də mərkəz məlum olmalıdır. Təşəkkür edirəm. Aşıqlarınız burada da aşıq sahibiyiz. Bu deyək buradadır. Aşıq Tərbiyyəxan buradadır. Və eləcə də bizim digər sənətçilər, yəni bu vaxtınızı çoxdan aparmaq istəmirəm və keçmək istəyirəm əsas məsələyə. Bizim bütün tədbirlərdə ənənəvi bir qayda var. Əvvəlcə başlamaq üçün sözü Borçalı Cəmiyyətinin sədrinə veririk. Buyursun Borçalı Cəmiyyətinin sədri Zəlmkan Məmmətli. Çox sağ olun, Bey Bey. Çox hörmətli xanımlar, bəylər. Hamımızı xoş gördük. Keçən il bu tarixdə, bu zalda bugünkü günün əsası qoyuldu. Orada da bir, burada şərəf masamız oldu. Yaxın Məmmətlinin rəhbərliyi ilə bir 10 nəfərə yaxın Borçalı Cəmiyyətində ömür boyan, könül verən fədakar insanlarımızın az günlərini qeyd elədik. Və orada da qərarımız oldu ki, bu ənənə halını alsın, həm əməyə dəyərdir, həm insanların bir arada olması, bir amal uğrunda mübarizəsinə stimuldu, həm də cəmiyyətimizin bütövlüyünə bir bizim qatqımızdır. Və bütün bugün dünya kifayət qədər mürəkkəb bir dövrünü yaşayır. Artıq knopkalar danışır,
insan arxa tərəfə keçir. Artıq diplomatiya yerini silaha verir. Kifayət qədər gözümüzün qabağında hər gün müşahidə elədiyimiz ən müasir 21-ci əsrin silahları meydanlardadır, qaynar nöqtələrdədir. Və bu arada fikir versəz, bir sıra dövlətdə, konkret bizlə bağlı olan Türkiyədə iş dünyanın bütövlüyü əsas güc olaraq ortaya çıxır. Və onun daha ötkən danışmasının kökündə, həmin 15 Temmuz bu dərbəsi deyək, həmin ərəfədə və sonraki dönəmlərdə Türkiyə xalqı deyək, birləşdi və bütövləşdi, əsas gücə çevrildi. Bu günlərə Cumhurbaşqanı Erdoğan'ın da böyük silahı və Türkiyənin də böyük silahı onun knopkalarından daha çox insanlarıdır, millətidir, xalqıdır. Və o cümlədən siyasi sistemidir. Hansı ki, mənim şəxsən özümə daha yaxın olan, uzun müddət əlaqə saxladığım MHP müxalifət partiyası olmasına baxmayaraq, artıq dövlətin məsələsi həll olunur deyərək iqtidarın yanında yer aldı və biz Türkiyənin dik durması üçün iç savaşda arxa plana çəkilib və dövlətimizin güvənliyi üçün və gələcəyi üçün bir yerdə olmağa qərar verdik deyərək cəsarəti bir addım attı. Və CHP də bu xəttdə gələcək, ona şübhə eləmirəm. Və nə olacaq, onda bizim güvənli olaraq Türkiyə bu oyundan çıxar deyərək bir arxayınçılığımız yarana bilər. Əgər iç savaş olarsa, içdə firqələr arası savaş qızışarsa, düşmənlər də bundan məharətlə istifadə edə bilər və zəif sala bilər və hədəflərinə çata bilərlər. O baxımdan aktual olan nədir? Bu nümunəni dedim mən. Aktual olan Azərbaycan cəmiyyətinin bütövlüyüdür. Borçalı yolunda insanlarımızın bir arada tutulması, bir arada tutulması üçün gərəkənləri eləməkdir. Və bizim görəvimiz konkret ayrı-ayrı layihələr həyata keçirməklə yanaşı, həm də vəhdətimizə xidmət eləmək, milli birliyimizə xidmət eləmək, Azərbaycan dövlətçiliyinin dayaqlarını insan resursları ilə zənginləşdirib, insan kütləsi ilə zənginləşdirmək vəzifələrimizdən sırasındadır. Və o baxımdan keçən il əsası qoyulan bu günü mən uğurlu bir gün hesab edirəm. Bu gündə burada çox dəyərli ziyalılarımız, çox dəyərli aydınlarımız özdə Azərbaycan adına, Türk millət adına, Azərbaycan xalqı adına, o cümlədən Borçalı adına, Güney Azərbaycan adına milli davada fədakarlıq eləyən və son 9 ildə də bizlə bir yerdə olan, Borçalı eli ilə bir yerdə olan insanlar burada bir masada oturublar. Burada olmayanlar da Allah şəfa versin xəstələrimizə. Ölənlərə Allah rəhmət eləsin, vəziyyət, hüzurlu, hüzur var, ona görə iştirak edə bilməyiblər. Hər halda bu insanların hər bir haqqında çox ürəkdən bunlar millətə xidmət edən insanlardır deyə bilərik. Bunlar 9 ildə zaman ayırdılar, vaxt ayırdılar, əllərini cibinə salıb 5 manat para da verdilər deyə bilərik. Yəni millətin yanında oldular, elin yanında oldular, onunla, o baxımdan da haqqı olan insanlardır. Həm də Allah bunları o tarixdə yaradıb, bunu saxtalaşdırmaq da qeyri-mümkündür. Yəni burada ədalətli bir formada bu cərcəmiz formalaşır. Yubilərlərimiz təbrik eləyirəm. Biz keçən bir ildə üzərimizə gələn baskılar oldu. Keçən bu zamanları onu yaşayırdıq. Elxan müəllim, mən bir yerdə ifadə elədim, Elxan müəllim tək qılıncını siyirib, öndə mən varam söylədi və bu bizim Azərbaycan aydınının, Borçalı kökənli aydının simasıydı, mövqeyiydi ki, qurulan ocağı dağıtmaq olmaz, başqasının küməsinə müdaxilə eləmək olmaz, vəhdəti pozmaq olmaz, elimizin birliyinə xələl gətirəcək addımlar olmaz deyərək meydandaydı. Bax, bu ziyalı mövqeyiydi. Və onda düşündük və bu günləri burada oturan, bu məclisdə iştirak edən və bizdən bir yerdə burada olmayan insanlar o əqidəni bölüşürlər. Bir-bir zamanları marağa gəldik, bu günləri məslək, ideallar uğrunda bir yerdəyik. Bu günlər bilir ki, hədəfimizdə bir millət adı var, bir, həm də onun içərisində onun ayrılmaz bir parası olan bir borçalı el adı var. O baxımdan bir yerdəyik. Üzərimizə gələnlərə də vəhdətimizi pozanmadılar. Niyə görə? Dürüst olduq, düz olduq, düzün yanında olduq, yolumuzu getdik, büdürəmədik, büdürətmək istədilər. Bizi kağızla imtihanı çəkmək istədilər. Azərbaycanın hüquq sistemində olan narisliklərdən istifadə eləmək istədilər. Amma yenə də yolumuzu heç bir tərəddüd eləmədik. Heç belə yerimizdən tərpənmədik, yolumuzu getdik. Dedik, möhür də veririk, adı da veririk. Təki elimizin adına, millətimizin adına, vəhdət adına faydalı işlər görür.
Biz bunu istedik onlardan ama hiçbir il tam olmamış, birbirini kırdılar. Sosyal şebeke onu şu vermeyeyim ki ağzıma gelen danışasın. Ağza gelenler danıştılar. Ve bir rüsvayçılık bir mənzərəsi yarandı. Yine de dinmirik. Niye göre? Elə de olmalıydı. Niye göre? Həqiqət değildiler. Niye göre? Hak değildiler. Niye göre? Qurunu dağıtmağa gelmişler. Göydə Allah bakır. İnancımız deyir ki, bunların yolunu kəsərdir. Şeytan cənginden uzağa getirmek olmaz. Bugün burada bir mesajımız yine olacak. Olacak ki, ay benim elə onlarım. Bu ocağımız yerindədir. Bu kümemiz yerindədir. Herkes için, herkes için. Dünən neler etdi demeden kapımız açıldı, kömrümüz açıldı. Buyurun gelin. Kifayet kadar kövrək olan, problemlerle olan bölgemizde Azerbaycan Türkünün başını dik eləmək, Borçalı elinin başını dik eləmək için elimizi durdurun, elimizi havada saxlamayın, elimizi sıxın. Sıxarsınız bir yolda bir zamanları vəd etdiyimiz kimi alnımızı öpəcəyik. Yani bu işlere dəvət edirik yeniden hemen tarafı, dəvət edirik ki biz yine bir yerdeyik ve bir masa arkasına gerek. Sonuncu, Gürcistan'da ciddi prosesler gelir. Bildiğiniz gibi biz Elat bayramını engellemek istiyorlar. Elat bayramı 10 milyarda insanın bir yerde millet havası, halal hakkı olan haramı çalmak törenidir. Onu yasaklamak olmaz, onu bu cür primitif metodlarla sıradan çıkartmak olmaz. Ben güman edirəm ki, hökmən yine de düz olduğumuz için sonda zəfər düz olan olacak. Ve o bizi her hansı engeller güdretmek gücünde değil. Her bir engel bize güc verecek bir güclədir. Ve biz engellerden güc alarak gelirik. Bu engel de bize güc verecek. Artık seçki prosesinde çok değerli namizətlerimiz var. Ben orada çok cesaret edebilirim ki, Elat Bayramı'nın, Borçalı Cəmiyyətinin bu ve diğer formada Borçalı'da yeni neslin formalaşmasında bir rolü var. Yani artık siyasi yetkin gençliğimiz formalaşıp mübarizə apardılar. Siyaset meydanındadılar. Çoxlarını təəccübləndirebilirler. Ve aile 21'inde de orada seçkilərdir. Ve seçkilərdə de sizin adınızda, Borçalı Cəmiyyətinin adından bu seçkilərin Gürcistan'a fayda verəcəyini arzulayaq. Elimizin vəhdətinə dəstək olacağını arzulayaq. Həm də inanaq ki, nəhayət seçki vasitəsilə Gürcistan dövlətinə xidmət edəcək namizədlər qalib gələcək. Mən bu sözü elə belə demirəm. Təyinatla olan deputat olmur, məmur olur, kim olur olsun bu dövlətə, dövlətçiliyə, nə millətə xidmət etmək gücündə olmayıb olsa da deyilir. Və bu günlər biz xalqın səs olarsa, elin ruhu olarsa, onlar millətinə də, dövlətinə də, o cümlədən Gürcistana da, Gürcistan-Azərbaycan dostluğuna da tövbə verəcəklər və namizədlərə də uğurlar arzulayıram. Bizim ən yaxın zamanda vaxtını çox almadan bir böyük bir layihəmiz var. Biz Borçalı Aşıq Məktəbindən çox qürurla danışırıq. Borçalı Aşıq Məktəbinin özelliklerini həm Güney Azərbaycanda, həm Kuzey Azərbaycanda, həm Türk dünyasında bir sevgiyle qucaqlayan böyük Türk ordusu var. Həm də çağdaş dünya var, 21-ci əsr var, texnologiyası var, əslidir. Və biz dünya ilə uzlaşdıra bilərik mi deyərək bir ideya gəldi. Azərbaycan sazını, milli sazımızı, milli adetimizi dünya müstəvisində çıxarda bilərik deyərək bir ideya gəldi və sağ olsun dostlarımız əl qoydular, ideyanı dəstəklədilər. Çox möhtəşəm, çox möhtəşəm. Saz ifasında, sazın tamadalığı ilə bir növ, dünya Beethoven'dan tutmuş böyük klassiklərin izləri olan, gürcü milli musiqisi izi olan bir klip işlənibdi. O klip çok orijinal bir klipti, hala olmayan bir klipti ve bundan sonra bana gelir hem sənətçilerimizi, klipmakerleri, bestekarlarımızı düşündürecek ki artık sazın imkanlarını biz ülke içinde birbirimizden aramızda ünsiyyat vasitesinden dünya seviyesine çıkardık. Dünya seviyesinde sazla medeniyetimizi, Azerbaycan Türkünün ucalığını təsdiq edə bilək. Bu da ayın sonunda və ya da növbəti ayın əvvəllərində möhtəşəm o klipin təqdimatı olacaq. Hamısı da o klipin təqdimatı dəvət edəcəm. Bugün hazırlardan biridir. Bugünkü günümüz mübarək olsun. Bir də yubilyarları təbrik edin. Tanrı bizim vəhdətimizi pozmasın. Allah Taala dövlətimizə, millətimizə, Güney Azərbaycanımıza və bu günlərin üç bayraqla bir yerdə olan İraq türkmənlərinə, Kərkükünlərə, soydaşlarımıza dəstək olsun. Burada Güney Azərbaycanlılar da var. Hoş geldiler. O cümleden burada Güney Azerbaycan'ca ömür veren nehenk simalar da var. O cümleden bizim büyük bu mecliste Mehmet Emin Resulade'nin neslinin nümayəndəsi böyük bir nehenk
Rəis Rəsulzadə də buradadır. Sizin aranızdadır. Çox nəhəng bir məclisdir. Bu dəqiqə mən cəsarətlə deyirəm ki, Məmələvi Rəsulzadənin də, böyük göndərlərimizin də, Xiyabaninin də, Zeytabinin də, Cavad Heyyətin də müfid etməyində ruhu buradadır. Ruhları şad olsun. Var olun, təbrik edin. Təşəkkür edirəm Zəhəm Xan bəy. Deməli, bir deyirlər, əsasən nə gətirmişdi, nə geyinmişdi. Mən onu deyəcəm, bir simvolik hədiyəmiz var. Bu hədiyə bir bardaqdır. Bu bardaqdan şərab da içə bilərlər, zəhər da içə bilərlər. Amma mən deyərəm ki, bu bardaqda biz hər birimiz şərbət içək. Şərəfə şərbət içək. Dövlətimizin, millətimizin zəfərlərinə, Qarabağın azadlığına, Güney Azərbaycanın istiqlalına, Azərbaycanın bütövlüyün şərəfinə şərbətlər içək və o cümlədən mənim 10 il ömür qoyduğum, 10 il ömür qoyduğum Azərbaycan Sambo Federasiyasının qurucuları, Sambo məktəbinin, Güləş məktəbinin, Cudo məktəbinin ataları buradadır. Mirağa müəllim, Şahlar müəllim və digər Akif bəy, bizim dostlarımız buradadır. Həm insanlıyam, xoş gəlirlər, aramızda özünüzü rahat edin. Sağ olun, bəy, təşəkkür edirəm. Gözəl çıxışa görə, gözəl o mənzərəni yaratmanıza görə həm dünya siyasi mənzərəsi, həm Borçalı Cəmiyyətin ətrafında. Bəli, bu gözəl. Bax, Zəhəmxan bəy, gözəl, gözəlliklərindən biri budur. Və bəlkə də birincisi budur. Təşəkkür edirəm. Və bəlkə mən siyahıya baxdım. Deməli, bir Bəhmən Yarın bir söz yadıma düşdü. Deyir ki, həqiqət gözəl olsa da bizi yanılmalardan qoruya biləcək güzdə deyil. Baxıram ki, siyahıda hamılarını çəkmişəm, biri qalıbdır. Düzdür, burada iştirak eləmir Ramiz Həsənov, onun da bugün yübüleydi və burada da şəkili qeyd olunubdur. Bir daha hamınızı təbrik edirəm ürəkdən. Və sözü Borçalı qaydasına uyğun olaraq sazı verək. Çıxış edir Aşıq Cahangir Quliyev, divani.
şəm dəmir bilməz, can qadran, hacan qəya, marışıqdan, eşq oduran, artıq yan hayan qəya. Ey qafıya bel bağlama, söyüyübdü babalar.
qulaqlar tək boz qulağımın axıram. Dayanmışam bir qılışda köç yoluna baxıram. Köçüb gedən gəncliyimi indi anda anda axıram.
Deməli, bugünkü gözəl məclisimizdə həm də Azərbaycanımızın, elimizin, borçalımızın çox dəyərli ziyalıları, qiymətli alimlər, sənət adamları, gözəl ziyalılar iştirak edirlər və təbii ki, hər biriniz söz deyəcəksiniz. Lakin biz bir unikal bir cəmiyyət olaraq, həm də bir işlərimiz də gərək unikallığında qalsın. Adətən tədbirlərdə görürsün, tortu bəlisən sonunda kəsirlər. Lakin biz bunu əvvələ saracaq. Niyə? Çünki həm də bir çay süfrəsidir, həm də bu bizim gözəl bəylərin şərəfinə o tortu bir şirinli şərbəti kimi qəbul edəcəksiniz inşallah. Lakin tort kəsilməzdən öncə ən axsaqqal yubilyarımıza söz vermək istəyirəm. Biz də ki, məclisi divanı ilə başladıq, gələcək də bir axsaqqal sözü eşidək. Hörmətli Əkərim bəyə söz verəcək və yubilyalar adından danışdı və sonra da biz tortumuzu kəsək. Təşəkkür edirəm sizə. Əziz borçalı sevən insanlar, əvvələn sizin hamınıza mən təşəkkür edirəm ki, bu təntənəli məclisə gəlmişiz. Mən də içərikdə olmaq şərti ilə vətənimizin bir parçası olan borçalını burada biz ziyad edirik. Bu cəmiyyət büyüklərin xüsusilə biz ağsaqqalara hürmət əlaməti olaraq dəvət edəyib, bizim yəni yükləyimizi qeyd edəyib. Mənimdə nə az, nə çox, 85 ilim tamamdır. Valla, həmməşə oturub fikirləşəndə, mən özüm mətəl qaldım ki, bu illər necə tez gəldi, keçdi, gəldi, çıxdı 85-ə. Hatta bu təbiyyətin qanunudur və buna görə də Allah Taala şükür eləmək lazımdır ki, bu ömrü mənə veribdir. Bundan əvvəl mən bu yubileyimi deməli, dünya Azərbaycanlıları həmrəli partiyası qeyd elədi. Ondan sonra Elmlər Akademiyasının rəyasət heyəti və Şərşəsin Sümmüdürliyyəti qeyd elədi. Və bu da üçüncü təntənədir, çox xoşdur mənim üçün, ona görə ki, borçalı deyəndə elə bil ki, adamın ürəyində nəyisə bir niski keçir, vətəndən ayrı düşmür, bütövümüzdən ayrı düşmür, bir məkan, məsəl gözünü qabağına gəlir. Yəqin siz hamınız indi fikirləşirsiniz ki, bu koca kişi görəsən, bu yaşında nə arzusu var, bunları bizə desin. Mən istərdim bunları deyəm ki, sizə. Birinci, biz bu keçən illər ərzində bir şeyə nail olmuşuq. O da ondan ibarətdir, Azərbaycan öz istiqlaliyyətini, öz müstəqilliyini ələ alıb, müstəqil dövlətini yaradıbdır. Bu, böyük nemətdir. Bu nemət əslin əvvəlində Məhəmməd Əmin Rəsulzadənin başçılığı altında bizə qismət olmuşdur. Müstəqil dövlətimizi yaratdı. 22 ay o dövlət yarandı, yaşadı. Çox təəssüf olsun ki, mürtəci qüvvələrin köməkliyi ilə, fitnəkarlığı ilə o dövlət aradan aparıldı. İkinci bizim müstəqil dövlətimiz 1945-46-cı ildə Cənubi Azərbaycanda yaradıldı, Seyid Cəfər Pişarinin başçılığı altında. O da sizə məlum olduğu kimi həm beynəlxalq imperializmin, Amerika, İngiltərənin, həm də sapkınlıqda xəyanət etmiş Sovet rəhbərinin xəyanəti nəticəsində o dövlətlə faciəli şəkildə aradan aparıldı. Lakin 90-cı illər əvvəllərində əldə etdiyimiz bu müstəqilliyi biz hər birimiz, özümüz, uşaqlarımız, büyüncü və gələcək nəsillərimiz tam mənasında qorumalıyıq. Nəyin hesabına olursa olsun biz onu qoruyub əldə saxlamalıyıq. Çünki bu təhcə bu Azərbaycan üçün yox. Arada bu tərəfindəki Azərbaycan üçün də böyük sistem olduğu böyük dövlətdir. Buna görə də bu istiqlaliyyətimiz mübarək olsun, Allah Taala bunu bizə çox görməsin. Arzularım da var mənim. Arzular ondan ibarətdir ki, mən istərdim ki, hər şeydən əvvəl bizdən ayrılmış Dağlıq Qarabağ özümüzə qaytarılsın. Bu mühüm bir arzudur. Bu arzu uğrunda biz hər fədakarlığa hazır
İkinci arzum belədir ki, bütün Azərbaycan həsrətindir, bütün Azərbaycan arzusudur. Mən tədqiqatçı alimən, təxminən 12 kitabı var, 12 kitabı, 12-si də Cənubi Azərbaycana həsr olunubdur. Orada da hamısında bu fikir gedir ki, biz gençlik buna nail olacaq, bu bizim haqqımızdır. Bu parçalanmış vətənin bütövləşməsidir. Burada borçları da gedir. Şumalı Qafqazda olan topaqlarımız da gedir. Ermənistanın zəbd edərdiyi yerlər də gedir. Yəni o tövbi gününü Allah Tala bizə qismət eləsin. Sizin hamınızda can sağlığınızı bu arzu edəm, həm mən o tövbi gününü siz görəsiniz hər biriniz. Təşəkkür edirəm Əfran müəllim. Arzularınız için olsun inşallah. O dediğinizi inşallah biz görəmək, görmək Allah bizə qismət eləsin. Sevgili dostlar, deməli bəs elan elədik. Bu tortu Borçalı Cəmiyyəti hazırlayıbdır. Üstündə Borçalı Cəmiyyətinin logosu və ənənəvi olaraq üç bayraqlı yerdə Azərbaycan, Gürcüstan və Türkiyənin bayraqları. Yəni bu ölkələrin birliyi, bu ölkələrin strateji tərəfdaşlığı, yəni bölgədə təhlükəsizlik qarantı ola bilər, olar deyərək düşündük və o da bayraqlar burada əks olunur. Eyni zamanda təbii ki, güc birlikdədir. O da yazılıb 15 oktyabr yubilyarlar günüdür. Təbrik edirik bir daha. Bəli, tort kəsilsin. Və mən istəyirəm ki, həm də bu hazırlıq gələnə kimi bizim hörmətli Əmirxan müəllim də öz xeyir duasını versin, sözlərini versin. Hörmətli Borçalılar, hörmətli Borçalı sevənlər. Bugün Borçalı Cəmiyyəti gözəl bir tədbirə keçirir. Söhbət ondan getmir ki, burada Əmirxan da var. Söhbət ondan gedir ki, bu artıq bir ənənə aldalım. Sizə bircə şey demək istəyirəm ki, iyul ayında mən baş keçdim, yəni mümkün Manis rayonunun prefektinin yanında olduq bir yoldaşlarla. Təsəvvür edin ki, 9 il bundan qabaq əsası qoyulan Elad bayramı 22 iyul ayında deməli bir Dumanisova deyilən bir bayram keçirdi. Yəni bu ənənəni Borçalı Cəmiyyəti qoydu. Bu həmin günü də olar. Təyin elədə bir artıq dövlət səviyyəsində məcburdurlar ki, onu deməli Dumanisova adından keçirsinlər. Əlbəttə, yubiley gözəl şeydir. Mən valla bəh, məllim dedi, mən də dedim, belə bir fikirəşirəm, 70 il